Salam əziz 7-ci sinif şagirdləri, bugünkü video dərsimizdə sizin 7-ci sinif məktəb dərsliyimizdən səhifə 24-dəki çalışma 6 ilə davam edəcəm. 1, 2, 3, 4, 5-in çalışma həllərini inşallah digər video dərslərimizi izah etmişəm. Misalı əvvəlcədən köçürtmüşdüm, indi bərabər qoyub həllini davam edirəm. Baxın, modul daxilindədir. Modul daxilindədirsə, demək birinci bu modulu edəcəm, ikinci bu modulu edəcəm, sonra cavablarını bir-birindən çıxacağım. Modulda birinci bunu edirəm. Modul daxilində baxıram ki, əks işarəlidir. Biri mənfidir, biri müsbətdir. Onda nə edirik? Əks işarəli olduqda böyükdən kiçik çıxıb böyüğün işarəsini yazırıq. Böyük baxıram ki, 3 tamdır. Burada isə 2 tamdır. Uşaqlar, böyük deyəndə burada deyəsiz mənfi 3, müsbət 2-dən kiçikdir. Mən onu nəzərə tutmuram. Mən modulu böyük olanla danışam. Modulu böyük deyəndə də işarələri tuturuq. Digər video dərslərimizdə də izahını demişdim. İşarələri tutursuz. Hansı böyükdür onda? 3 tam böyükdür, 2 tamdan düzdürmü? Modulu böyük olan, modulda nə nəzər tutur? Yəni, müsbət hissəsi. Modulu böyük olan, modulu kiçik olandan nədir uşaqlar? Modulu böyük olan, modulu kiçik olan çıxıb, modulu böyük olan işarəsini yazırıq. Yəni, 3 tam 9-da 6-da uşaqlar 9-da 6, yəni dövrün daxilində olanda məxrəcə 9 yazılır. Video dərslərdən hamısında mən sosu dövr olmaq hesabı izah edərkən bunları izah etmişəm. Çıxıram 2 tam 4-də 1 uşaqlar çıxacağım, axırda böyüğün işarəsini yazacağım bərabərlikdə. Bunu burada bərabər heç qoymayaq. Bu misalın həllini yazaq, axırda bərabərliyin cavabını qoyaq. Yəni, 1 qoyum, birinci bu əməl edirəm. Yəni, birinci bu modulun içini edirəm. Bərabərdir. 3-dən 2 çıxanda 1, 9 ilə 4 üçün ortaq məxrəc 36. 36-nı 9-da bölüb 4, 6-ya vuranda 4, 4-ü 6-ya vuranda 24 çıxılsın. 36-nı 4-ə vuranda 36-dan 4-ə böləndə 9, 9-u 1-ə vuranda 9, o da bərabərdir. 1 tam 36-da 15. Uşaqlar, necə? Amma işarəyə fikir verir. Biz 3 tam dövrdə altından çıxdığımızda qalır. Bunun işarəsi mənfi olduğuna görə gətirib işarəni bura qoyuram. İndi ikinci edəcəyim əməl. Uşaqlar, bu da moduldadır. Yadınızdan çıxartmayaq. Biz bu misalı modul daxilində həll etmişik. Biz bu misalı modul daxilində etmişik. Yəni, bizim cavabımız modulda mənfi 1 tam 36-da 15 edəcək. İndi ikinci nə edirik? İkinci bunu edirəm. 5 tam, mənfi 5 tam 10-da 3, üstə gəl 2 tam dövrdə 3-ü həll edirəm. Bərabərdir. Burada nə edirik uşaqlar? Modulu böyük olanla, yenə baxın, əks işarəlidir. Biri mənfidir, biri müsbətdir. Yenə modulu böyük olanla, modulu kiçik olanla çıxıb, modulu böyük olan işarəsini yazıram. 5 tam 10-da 3-dən, belə yazıq. 5 tam 10-da 3-dən çıxıram 2 tam 9-da 3-ü. Çünki dövrü çevirəndə, baxın, belə alınır. 5 tamdan 3 tam çıxanda qalacaq, 2 tam çıxanda qalacaq, 3 tam. 10 ilə 9-u ortaq məxrəc edəcək 90. 90-ı böləcəm uşaqlar 10-a, 9, 9-u çıvıracam 27 çıxılsın. 10, 13-ə vuranda 30. Bərabərdir. 3-də 27-dən 30 çıxa bilmədiyimə görə tamı bir vahid azaltacam. Məxrəci 27-in köməyinə aparacam. Edəcək 117. 117-dən çıxacam 30-u. 117-dən çıxacam 30-u. Bir də baxaq, ortaq məhz 90, 9, 9-u 3-ə vuranda 27, 10, 10-u 3-ə vuranda 30. 27-dən 30-u çıxa bilmədiyimizə görə, burada 3-də 1 də eləyə bilərdim. Nəyəsə eləməmişəm, ixtisad eləyə bilərdim. Uşaqlar, bərabərdir. 2 tam 90-da 7, 11-dən də 3 çıxanda qalacaq 8. 2 tam 87, 90-da 87. Uşaqlar, bunlar da ixtisar gedir. Nəmi, cavabım mənfidir burada. Niyə görə? Çünki 5 tam 13-dən çıxmışam axı. Baxın, 5 tam 13-ü işarəsi mənfi olduğundan ona görə gətirib burada mənfi işarəsini qoyuram. Çünki böyükdən kiçik çıxanda böyüğün işarəsini yazırıq axırda. Böyükdəki 5 tam 13 olduğundan onun işarəsi mənfidir. Bərabərdir. Bunu 87-dən 90 ixtisar gedir uşaqlar 3-ə. Burada 30 qalar. 3-ə ixtisar gedəndə 8-in içində 3 2 dəfə 27-nin içində 3, 9 dəfə. O da eləyəcək mənfi 2 tam 30-da 29. Bu da uşaqlar cavab mənfi eləyəcək, çünki bunun işarəsi mənfidir. Bu da uşaqlar alınacaq modulda. Çünki baxın, bu modul daxilində idi axı, düzdür mü? Baxın, bu moduldadır. Modulda olduğundan mən axırda cavabı modulda eləyirəm. Modulu alıram. Və uşaqlar, burada baxıram ki, İndi bu moduldan bu modula çıxmalıyam. Mən də moduldadırsa bilirəm ki, moduldan nə çıxacaq? Müsbət 36-da 15 çıxacaq. 1 tam 36-da 15 çıxacaq. Müsbət. Sonra nə olacaq? Burada da çıxacaq. Müsbət 2 tam 30-da 29. Uşaqlar, baxın, 36 ilə 15 burada da ixtisar gedir. İxtisar gedəndə ixtisar etmək lazımdır. 3-ə ixtisar gedərsə yer edəcək 1 tam. 3-ə ixtisar etsəm 12. 3-ə ixtisar getsə 5. 1 tam 12-də 5.
5 alınmış olacaq. İndi nə edirəm? Bundan, bunun cavabı nə idi? 1 tam 12-də 5-dən çıxıram. 2 tam 30-da 29-u. Və uşaqlar, hər ikisindən modullardan nə çıxdı? Müsbət çıxdı. Moduldan bari mənfi çıxa bilməz. O da bərabərdir. Burada baxıram ki, bu müsbətdir, bu mənfidir. Və baxıram, əks işarəli ədədlərdə nə edirdi? Böyükdən kiçik çıxıb böyüğün işarəsini yazırıq. Yəni, 2 tam 30-da 29-dan çıxıram. 1 tam 12-də 5-i bərabərdir. 1 tam 30-dan 12 için ortaq məxrəc uşaqlar baxıraq neçə eləyə bilər? 60 eləyər. 60-ı 30-a bölsəm, 2-2-ni 29-a vursam, 58 çıxıram. 60-ı 12-yə bölsəm, 5. 5-i 5-ə vursam 25. O da bərabərdir. 1 tam 60-da 58-dən 25 çıxanda 33 qalacaq. Bu da ixtisar getsə uşaqlar. 1 tam 3 ixtisar getsə 11, 3 ixtisar getsə 20. 1 tam 20-də 11. Amma necə 1 tam 20-də 11? Mənfi əlbəttə. Niyə görə uşaqlar? Çünki baxın, mən böyük buydu. Bundan bunu çıxandı. Böyükdən kiçiyi çıxırsınız, böyüğün işarəsini yazırsınız. Böyüğün işarəsi mənfidir. Axırda böyüğün işarəsi olmalıdır. Nə qədər modullarda işləsək, bu misalın cavabını axırda mənfi almış olduq. Mənfi 11 tam 20-də 11. Uşaqlar, bu misalın həlli bu qədər idi. Keçirəm indi B bəndini izah etməyə. B bəndini uşaqlar, baxın, burada uşaqlar götürmüşəm misalı. Bərabər də qoymuşam. Bərabər də qoyaq. Burada birinci modula baxırıq. Bu elə 7 tam dövrdə 5 verir. Dövrdə 5 nədir? 7 tam 9-da 5 verəcək. Müsbət verəcək. Üzərinə gəlirəm. İndi bunu həll eləyək aşağıda. Baxın, birinci qoyuram. Birinci nə edirəm? Baxın, bununla bu ikisi mənfidirsə, ikisi mənfi olanda nə edirdi? Uşaqlar mənfi olduğu kimi qalırdı. Baxın, elə misalı köçürdüm. Bərabərdir. Mənfi, baxın, bu da mənfidir, bu da mənfidir. Onda mənfi olduğu kimi qalırdı. 4 tam, bu 10-da 8-dir. Çıx 3 tam, 5-də 1-dir, düzdürmü? Mənfi mənfidirsə, mənfi olduğu kimi qalır, özləri toplanırdı. 7 tam, 10-da, baxın, 4-də 3, 7, 10-dan 5, ortaq məxrəc 10. 10-u 10-a böləndə 1, 8-də buranı 8 çıxıram. Yox, topluyuram. Çünki inşallah nədir? İkisi də mənfi olanda topluyurduq. Topluyuram. Mənfi qabaqda yazılır. Mənfi nə işim yoxdur. Bunların ikisini toplayıb, qarşısına mənfi yazırıq. 10-u 5-ə böləndə 2, 2-sini 2-yəndir. Baxın, 10, burada da 10 verdi. 7 tam 10-da 10. 7 tam 10-da 10 nə deməkdir? Uşaqlar, 10-da 10, yəni bu kəsr xətti bölməməlidir. 1-dir. Mən də sizə demişəm ki, tamla kəsr arasında gizlincə nə var? Üstə gəl var. Yəni 7 üstə gəl 1, 8 edir. O da edir uşaqlar. Bunda qabanda mənfisi var idi. Mənfi 8 etmiş olacaq. Uşaqlar, edir mənfi 8. Bundan sonrası baxırıq ki, mənfi 8 üzərinə görə 3 tam 9 edir. Burada da baxıram, biri mənfi, biri müsbətdir. Biri mənfi, biri müsbət olanda nə edirik uşaqlar? Biri mənfi, biri müsbət olanda böyükdən kiçik çıxıb böyüğün işarəsini yazıram. Yəni 8-dən çıxıram 3 tam 9. Bunu da yalxına 0 yazıram. Bura vergül qoyuram. 0-dan 9 çıxmaq olmur. Burada qalır 1, 7 vermişdik. Burada qaldı 7. 7-dən də 3 çıxanda qalır 4. Qalır. Necə uşaqlar? Mənfi 4 tam 1 işarəsini yazıram. Böyüğün işarəsini yazıram. Demək uşaqlar, bu da modul da daxı. Baxın, modulundan işim bitdi. Bu da modulun axırıcısı idi. Yəni, modulda mənfi 4 tam 1-dən nə çıxacaq? Müsbət 4 tam 1. 4 tam 1-i də bu şəkildə yazacağım uşaqlar. Yəni, bu da kəsirdir. Bunu kəsir şəklində yazmaq istəyirəm. Bərabərdir. 7 tam 4 tam edəcək 11 tam. Baxın, bu modulundan, bu modulun axırda cavabını toplayırıq. 9 tam 10 ortaq mərəc edəcək 90. 90 9-a bölündə 10. 10-u 5-ə vuranda 50. Üzərinə gəl 90-ı 10-a bölən 9. 9-u 1-ə vuranda 9. O da bərabər 11 tam 90-da 59 eləmiş oldu. Uşaqlar, indi keçirəm digər variantı. C bəndini izah edək. Deyir ki, 12 tam 10-da 7, 12 tam 10-da 7 dövrdə 3, üzərinə gəl modulda mənfi 6 tam 10-da 5 və dövrdə 21, çıx 0 tam 10-da 2 və dövrdə 54 bərabərdir. Bunu həll edək. Baxaq, misalı düz köçürtdüm mü? Çıx bərabərdir, bəli. İndi uşaqlar, burada nə edirik? Bu modulu burada bağlamışam. Modul, aha. Bu elə misalın cavabını bərabərdir 12 tam 90-da 73 çıx 7. Baxın, bunu birləşdirsiniz 73. Çıxırıq nə? Vergülünlə dövr arasında qalan hissəni. 73-dən 7 çıxanda qalacaq uşaqlar 66. Üzərinə gəl. Bu uşaqlar mənfidir, düzdürmü? Moduldan nə çıxacaq müsbət? 6 tam
990'da 521 çıx 5. 521 çıx 5, 516 qalacaq. Çıxılsın 990'da 99 bura bu 2 dənə deyə 99 yazıram. Burada bir dənə deyə 0 yazıram. 254-dən çıxanda 252 eləmiş olacaq. O da bərabərdir. İndi uşaqla gətirirəm ortaq məxrəcə. Ortaq məxrəcə gətirəndə nə edirik? 90 çıxın, 990 çıxın və 12-nin ortaq məxrəci. Əvvəlcə mən bunların tam hissəni tapıram. 12 + 6 eləyir 18 tam. 990 ortaq məxrəcdir. 70-dən 70 çıxdıq. Burada qaldı. 990-ı bölürük 90-ı edir 11. 11-i vururuq 66-ya. Bunu vuraq vuraq da baxaq uşaqlar. Neçə eləsə birbaşa cavabını yazaq. 11 vur 66. 6 6 6 6. 6, 12, bir yadda 726. 726 üzərinə gəl. Kəsir xəttini uzadıram. 991-ə vuran 999. 516, 1. 516-ə vuranda 516 çıxıram. 999-90-a böləndə 1. 252-ə vuranda 252. Bərabərdir. Baxaq görək, burada nə edərik? 18 tam 990-da. Bunları əvvəlcə toplayaq. 12, 1 yadda 3, 1 yadda 4. Burada da 12 çıxıram. 252-ni bərabərdir. 18 tam 990-da. 12, 1 yadda 3, 1 yadda 4. Burada da 12 çıxırıq bu. Məhz 0, 14-dən 5 çıxanda 9. Burada qalır 1, 11-dən 2 çıxanda qalır 9. Burada da qaldı. Uşaqlar, burada nə elədik? 0, 9, 11-dən də 2 çıxdı, qaldı 9. 990, 990. Gördünüz mü? 990, 990 neçə edəcək uşaqlar? 1 etmiş olur, düzdürmü? Burada da biz bu 1 edirsə, biz dediyim şey tamla kəsirsə arasında nədir? Görünməz üstə gəldi. Yəni 18 tam üstə gəldi, 1 edəcək 19 tam. Demək, C bəndinin cavabı edir 19 tam. Yəni C bəndinə baxaq. C bəndinin izahını verim. Uşaqlar, bunlar uzun misallarda çox vaxt aparır. Uşaqlar, bu misalları yazarkən çalışın, köçürtmək məqsədi ilə istifadə etməyin. Demək, bunda mənfisi mötərizəyə alıb, modlu alıb. Çalışın, misalların, siz artıq bunları bilməlisiniz. Yəni, əməllər sırasını falan hamısını artıq bilməlisiniz. Çalışın, özünüz edin. Sonradan yoxlayın yəni, bu videolar vasitəsilə. Baxaq, düz köçürtdük mü? İndi nə edirik uşaqlar? Baxaq ki, bu moduldur. Bu modulun içərisində edəcəm. Mötərizə kimi düşünün də modulu. Yəni, bunun içərisində edəcəm. Amma birinci, uşaqlar, burada birinci bölmədə edə bilərəm. Bunu da edə bilərəm, modulu da edə bilərəm. Onsa bir fərqi yoxdur. Bunu eləyəndən sonra bunun cavabına, bunun cavabına çıxmayacam. Bunu eləyəcəm birinci, bunu da eləyəcəm. Sonra bunun cavabına, bunun cavabına çıxacam. Ona sırayla gedirəm. Bu mənfidir. Uşaqlar, bu nədir? Müsbətdir. Yəni, müsbət ədədlə mənfi ədədin toplanmasını verib. Ondan inirəm. Böyükdən kiçik çıxıb, böyüğün işarəsini yazıram. Yəni, 9 tam. Bu bərabərlik burada fikirləşməyin. Yəni, birinci əməl bunu edirəm. 9 tam 9-da 1-dən çıxıram. 3 tam 9-da 7-ni. O da bərabər edir. Baxıram. 9 tamdan 3 tam çıxanda 6 tam 9-da 1 çıx 7. Bərabərdir. Böyükdən kiçik çıxıb, böyüğün işarəsini yazıram. Uşaqlar, burada 6-nı 1-dən 7 çıxamıyorum. 6-nı 1 vahidə azaldıram. Edirəm 5 tam 9-da. İndi əgər mən bunu 1 vahidə azaltmışamsa, demək 1-in köməyinə kimi çağıram. Məxrəc edir 10. Ondan 7 çıxanda edir 3. Və mənim cavabım uşaqlar müsbət edəcək. Çünki baxın, bu müsbətdir. Demək, bu mənim bu modulumun cavabıdır. Mənim cavabım müsbət mənfi eləməsinin fərqi də yox idi. Çünki bu moduldasa, modulda nələrdən çıxacaq? Müsbət çıxacaq. İndi uşaqlar bunu buna bölürəm. 6 tam. 9-da 5. 9-da 5 nə yazıram? Çünki dövrümüz nədir? 9-dur. Dövrdə 9 yazırıq biz dövrün əvəzində. Bölünsün 1 tam 9-da 8-ə. O da bərabərdir. Uşaqlar, bir şey fikir verin. Bu da moduldadır, bu da moduldadır. Moduldadır deyə mən mənfiyə fikir vermirəm. Modul getdi. Mənfi getdi modula görə. Yəni, müsbətdir. Yazıram. 9-da düzgün olmayana çevirəm. 9-da 6-ya vuram 54. 54-də 5 gələm 59. Vurulsun. 9-u bunu gətirib yazıram surətə. 9-u 1-ə vurub 9-u 8-ə 17-ni də gətirib yazıram burada.
Gördünüz mü uşaqlar? 9'dan 9 ixtisar getdi. Burada qalacaq 59 böl 17. Baxaq görək 94 59 vur 9-da 9 17. 9'dan 9 ixtisar getdi. Başqa ixtisar gedən olmadı. 3 dəfə yazsaq. 3 tam 17-də 50 51 burada da qalacaq 8. 3 tam 17-də 8 almış olacaq. 59 7-yə 17-yə bölsəm 3 tam olacaq. Çünki 3 dəfə 17-miz uşaqların çay eləyir. 51. 51 59-dan 51 çıxır. Qalan qalıq yazılır harda? Surətdə yazılmış olacaqdır. Demək ki, bunun cavabı da elədi. 3 tam 17-də 3 tam 17 bunun cavabı buydu. Yox. Bunun cavabı, bu ikinci cavabı 3 tam 17-də 8 elədi. Bunun cavabı isə buydu. Demək, birinci cavabından bu ikinci cavabını çıxıram. 5 tam 9-da 3-dən çıxıram. 3 tam 17-də 8. O da bərabərdir. Yəni, bu moduldan çıxıram. Bu ikisinin bölünməsini, qisməti çıxıram. 5 tam 3 çıxanda 2 tam. 17 ilə 9 üçün ortaq məxrəc edəcək ilə qarşılıqlı sadə ədədlər olduğuna 9-u 17-yə vuracaq. Edəcək onun cavabı 90-da, demək, 90 63 150 353 9-a bölsəm 17. 17-ni 3-ə vursam uşaqlar 30 51. Çıxılsın 153 17 mən 9 9-u 8-ə vursam 50. 9-u 8-ə vursam 72 bərabərdir. 2 tam 153-də 51-dən 72 çıxa bilmədiyimə görə bunu 1 tam eləyirəm. Bunu bir vahid azalıb 153-ü 51-in köməyinə çağırıram. Edir 204. 200 4-dən çıxıram 72-ni bərabərdir. 1 tam 153-də 2, 132. Baxın, uşaqlar bu qədər alınmış olur. Və bunlar da ixtisar gedirlər. Baxın, ixtisar, uşaqlar, mən burada ixtisar əvəzini elə bilərdim. Bunu 3-də 1 yazsaydım, heç 17 ilə məxrəc 153 əvəzini elə 51 də götürə bilərdim. İxtisara fikir verməmişəm deyə ona görə ixtisarı əvvəldə aparmışsınız, axırda aparmağa məcbursunuz. 3-ə ixtisar eləsəm 4 dəfə, 44 dəfə. Bunu da 3-ə ixtisar eləsəm 51 dəfə. Bərabərdir 1 tam 51-də 44-də. Və cavabımız da müsbət olacaq. Çünki böyün işarəsi müsbətdir. Böyüdən kiçik çıxıb böyün işarəsini yazırıq. Uşaqlar, deyə bəndini izah edin. Vaxt çox getmiş oldu. 16, 4-də 1, çıx, 20, tam 10-da 5. Uşaqlar, mən istəyərdim ki, bunlardan mən 2-3-ünü özüm yazdım, qalanını siz yazasınız. Bunu çevirib yazıram uşaqlar, 0 tam. Bunu heç belə yazmayaq. 90-da 53, çıx, 5 yazaq. 53, çıx, 5 bu şəkildə yazaq. Bunlar uşaqlar, siz özünüz də həll edin. Həllər, həll yolunu özünüz də öyrənin. Demək, nə edirəm uşaqlar? Moduldan müsbət çıxacaq. Mənim fərqi yoxdur. 4-də 3, üstə gəlirəm. 16 tam 4-də 1, çıxıram. 20 tam 10-da 5-i bərabərdir. Bu da eləyəcək. Siz birinci bunun cavabını tapaq eləyəcək. 16 tam 4-də 4. 16 tam 4-də 4 nə deməkdir? Eləyəcək, yəni 17 tam. 17 tamdan çıxıram. 20 tam 10-da 5-i bərabərdir. Böyükdən kiçik çıxıb böyüğün işarəsini yazıram. Böyüğümüz 20 tam 10-da 5-dir. Yəni 20 tam 10-da 5-dən çıxıram 17-ni. Böyükdən kiçik çıxıram, edəcək 3 tam 10-da 5. Böyüğün də işarəsini yazıram. Böyüğümüzün işarəsini mənfidir. Mənfi 3 tam 10-da 5. Yəni, mənfi 3 tam 2-də 1. Mənfi 3 tam 2-də 1. Yuxarının cavabı eləyəcək. Mənfi 3 tam 2-də 1 bölünsün. Məxrəcdə də ki, bunu buna vurmalıyıq. Baxaq, 90-da 53-dən çıxacam 5-i. 8, 48 vuracam. 8-də, 8-i 1-ə vuran 8, üstünə etdi gəlində 15. O da cavab mənfi alınacaq. Çünki uşaqlar mənfidir, biri mənfidir, biri müsbətdir. Burada da baxaq, 48-dən 8 ixtisar getsə, burada qalacaq 6. 90-dən 15 ixtisar getsə, burada qalar 6. 6. 6 ilə də 6 ixtisar getsə, qalacaq mənfi 1. Burada cavab edəcək mənfi 1. Mənfini mənfiyə bölənir, müsbət 3 tam 2-də 1 etmiş olacaq. Çünki yuxarıda mənfi, aşağıda mənfi isə uşaqlar mənfini mənfiyə bölənir. Çə eləyəcək, müsbət etmiş olacaqdır. Yəni, keçək uşaqlar Y bəndinə. Bir uşaqlar misalın izahı 20 dəqiqədən çox vaxt aparır. Vur 3 tam 3-də 2 bölünsün 2 tam 16-da 5 çıx 4 tam 131 və dövrdə 25.
Üstəgəl mənfi 2-də 1 bərabərdir. Uşaqlar, buranda baxaq. 99-da 27 vur. Bərabərdir deyə yazmayaq. Birinci mərhələ kimi, birinci surət həll edirəm. Bərabərin cavabını burada yazaram axırda. Vur. 3-də 3-ü 3-ə vuram. 9-da 2 gəlirəm. 11. Bərabərdir. Bununla bu ixtisar qədər qalacaq. Bu da 9. Bununla bu ixtisar qədər 3. 3-ünə 3 ixtisar qədər qalacaq. Heçinə 1. Sürəti mələdi 1. İkinci məxrəci yerinə yetirirəm. Böyükdən kiçik çıxıb böyün işarəsini yazacağım. Böyün işarəsi yazmaq yazdığım üçün moduldur. Elə 4 tam 99. Yanına da 2 dənə 0 yazıram. Niyə görə 2 dənə buradadır? 2 dənə burada 9, 9, 0, 0 yazıram. 3125-dən çıxıram. 31-i. Uşaqlar, bundan çıxacağım. 2 tam 16'da 5-i. O da bərabərdir. O da bərabərdir. 4 tam 9, 9, 0, 0, 4, 12-dən 3 çıxanda. Qalacaq 9 uşaqlar. Burada qaldı 0, yəni 30. Düz getdikmi? 4, 12-dən 3 çıxdı. 9, burada qaldı 0, burada qaldı 3, bəli. 3094 çıxıram. 2 tam 16-da 5-i. O da bərabər uşaqlar. 2 tam 990-dan 16 üçün ortaq məxrəc. 990-ın özü olar böyük ehtimal. 990 16-ya bölünəcək. Uşaqlar, mən bu misalı həll edirəm. Bu misalda bir rəqəm səhvliyi var 100%. Yəni bir rəqəmdə nəsə bir dəyişiklik var. Əslində bu misalın cavabı 1 çıxmalıdır. Amma 1 çıxmır. Axırda bir uzun, böyük bir cavab alınır. Siz də bunu yoxlaya bilərsiniz. Müxtəlif yollarla bax, hesablamışam bu misalı. Amma axırında gəlir, ixtisar olunmur. O, əslində ixtisar olunsa cavab 1 alınacaq. Baxın, indi yazıb sizə də göstərəcəm. Birinci surəti eləsək, 99-da 27 vur, 3-də 11. İxtisar getsə 9, bununla bu 9, bununla bu 11, 11-lə də 11, 1. Axırda qalır cavabı bunun 1. Məxrəcə eləyəndə böyükdən kiçik çıxıb böyün işarə yazacağım. Yəni 4 tam 99 0 0 9900-dən 3125-dən çıxıram 31-i. Çıxıram 2 tam 16-da 5-i bərabərdir. Niyə görə bundan başa? Böyükdən kiçik çıxıb böyüğün işarəsini yazacağam. Heç böyüğün işarəsini yazmıram çünki moduldan bayıra müsbət çıxır. 2 tam 9960-da bundan bunu çıxanda 3094 çıx 2016 2 tam 16-da 5. O da bərabərdir. 4 tamdır. 4 tamdan 2 tam çıxanda qalacaq 2 tam. 9900-dən 16 üçün ortaq məxrəc. Uşaqlar, mən ortaq məxrəc əvvəlcə götürmüşdüm. 39600 götürmüşdüm. İndi 39600-də götürməyəcəm uşaqlar ortaq məxrəc. Yəni bunların hasilini götürürəm. 15158400 almışdı hasilləri. Bunu buna bölsəm eləcə 16. 16-nı 3094-də vursam 49504 eləyəcək. Çıxırıq. Bunu buna bölsəm 9905-ə vursam 49500 çıxmışdı. Cavab səhv eləmişəm. Bəli, belə çıxmışdı. 2 tam 158400. Baxın, bundan da bunu çıxana cəmi cümlə qalır 4. Bundan da bu ixtisar gedəndə qalır 2 tam 39600-də 1. Çox eybəcər cavab alınır uşaqlar. İndi bu biz sürəti 1 almışıq. Bu da məxrəcdir. Sürətlə məxrəcə bölməliyik. 1-i bölürəm 39600-də 1-ə bərabərdir. 2 tam 39601-də. O da bərabərdir. 1-i vururam bunun tərsinə. Bunun tərsi olanda məxrəc çıxır sürətə. Bunu da sürət bunu buna vurub üzərinə bunu gəlməli. Düzdürmü? Eləcək 79201. Bunu da cavab elə 1-ə vuranda işin özü qalacaq. Bu elədi bu. Üzərinə də gəl deyir 2-də 1-i. Üzərinə də uşaqlar 2-də 1-i gələndə ortaq məxrəc yenə bunların hasili götürürəm. 158402 bunların hasili. Buna bölsəm 2, 158402-ni buna bölsəm 2, 2-ni buna vursam 79200 alınır. Üzərinə gəlirəm. Bunu buna bölsəm 79201-i vursam buna eləyəcək 79200. Bu da bərabər uşaqlar 15800 158402-də 1 0 4 18 1 yadı onur 15 158401 158402-də 158401 alınır və bilirsiniz ki, bunlar qarşılıqlı sadə ədədlərdir. Yəni ardıcıl olan ədədlər nə idi? Qarşılıqlı sadə ədədlərdir. Qarşılıqlı sadə ədədlərdir uşaqlar. İxtisar olunmur.
Uşaq, əslində bu misalın cavabı yenə deyirəm, 1 alına bilərdi. Çünki burada 2 olsaydı, yenə bölüb 1 ala bilərdi. Demək ki, bu misalda hardasa bir səhvlik var. Ki, bu misalın cavabı belə alınıb. Uşaqlar, bugünkü video dərsi burada saxlayım. Yəni, uşaqlar, bu Y bəndi haqqında hər hansı bir fikirləriniz olarsa, yenə bir sözünüz olarsa, şərhlər bölməsində yazarsınız. Uşaqlar, videoları bəyənirsinizsə kanalıma abunə olub mənə dəstək olmağı unutmayın. Nəsə sualınız olarsa şərhlər bölməsində bildirin. Uşaqlar, yenə mövzunun davamını çəkəcəm, kanalda yerləşdirəcəm. Hələlik.